Samux rayonunda müstəqilliyimizin 20-ci il dönümü qeyd edilib. Tədbirdə rayon icra hakimiyyətinin başçısı William Hacıyev və rayon ziyalılar iştirak edib. Bildirilib ki, ölkəmiz ikinci dəfə müstəqilliyini bərpa etdikdən sonra xalq onu qoruyub saxlamağı bacarıb. Bu istiqamətdə ümummilli lider Heydər Əliyevin əvəzsiz xidmətləri var. Yenidən qurulan bir dövlətin tanınması, iqtisadiyyatının inkişafı istiqamətində ulu öndərin uzaq görən siyasəti öz nəticələrini verib. Məhz çəkilən zəhmətin, aparılan uğurlu siyasətin bariz nümunəsi olaraq, bugün Azərbaycan Respublikası Qafqazın ən güclü ölkəsidir. Artıq Azərbaycan dövləti özünün inkişaf mərhələsini sürətlə qət edir. Burada dahi siyasi xadimin layiqli davamçısı İlham Əliyevin də müstəsna xidmətləri var. İndi nəinki Bakı, hətta ucqar rayon və kəndlər belə sözgedən inkişafı hiss edir. Ulu öndərimizin apardığı siyaset nəticəsində Azərbaycan Respublikası inkişaf etməyə başlamışdır və bütün ictimai siyasi sabitlik də məhz ulu öndərimizin devrində baş vermişdir. Və ulu öndərimizin siyasi kursunun layiqli davamçısı hörmətli prezidentimiz cənab İlham Əliyevin apardığı siyaset nəticəsində bu günləri Azərbaycan dövləti inkişaf edir. Azərbaycanın şəhər və rayonlarında böyük abadlıq quruculuq işləri aparılır. O cümlədən Samux rayonunda böyük abadlıq quruculuq işləri aparılır. Tədbirdə çıxış edən ziyalılar da yaxın tariximizdə yaşanan siyasi proseslərə nəzər salıblar. Sonda Yeni Azərbaycan Partiyasına yeni üzv olan bir qrup rayon sakininə üzvlük vəsiqələri təqdim edilib. İlham Məmmədov, Elgiz Mahmudov, Sədan Zeynalov, LTV Samux.